Hər vaxtınız xeyir olsun, dəyərli bizi izləyən tamaşaçılarımız. Nəhayət ki, biz gəldik. Əlbəttə ki, Mamacan restoranının baş sponsorluğu, Bravo Marketlər şəbəkəsinin, Zeda Zene limonadlarının və Can Ətin sponsorluğu ilə əlbəttə ki, biz yarışa başlayırıq. Və ən əsası odur ki, bu yarışmada ailələr yarışacaq. Bişir, qazan. Yəni, düzgün bişir, düzgün qazanasan. Yox, düzgün bişirməmisənsə, qazana bilməyəcəksən. Bugün qazanmaq istəyən kimlərdir? Bax, məndən arxada iki ailə yarışmağa hazırdır. Elə isə mən yavaş-yavaş gedirəm onların yanına. Hoş gördük. Necəsiz? Çox sağ ol. Adınız necədir? Şəfiqə. Şəfiqə. Elsəvə. Elsəvə. Neçə ildir evlisiniz? 12. 12 il ərzində nəyi bişirə bilib, nəyi bişirə bilməyib? Özü mü desin, yoxsa sən mi deyəcəksin? Demək, çox şeyləri... Qorxma, qorxma, mən buradayam. Yox, çox şeyləri bişirəm. Rahat ol, rahat olma. Rahat ol. Nəyi, ən çox hansı yaxşı bişirib? Ən çox soslu... Soslar yaxşı bişirir, aha. Qızartma olan şeylər. Qızartma yerlər hamısı yaxşı bişirə bilir. Bu salatlardan nə hazırlayıb? Ən çox hansı salata hazırlaya bilir? Çoxun demək olar ki, stal işindir, memor, zar, hamısı. Hamısı da hazır deyilir. Bəli, bəli. Yəni, narazı deyilsən. Bəli, bəli. Ağzında da narazı olsun. Siz də xoş gördük. Bildiyimə görə siz qohumsunuz. Deməli, dayıoğlu bibi qızı qohum olursunuz. Və olubmu ki, dayıoğlu bibi qızının bişirdiyi hər hansı bir yeməkdən yiyin? Bəli, bəli, yiyin. Yəni, indiyə qədər sağsansa, hiss olunur ki, yemək yaxşı olub. Və salatlardan nə hazırlayın? Salatlardan mümkün nə var, hamısı hazırlayın. Bütün salatları hazırlaya bilir. Bir niyansı da deyim, mənim bibim oğlu çay sevmir. Çay sevmir, yəni çay kən deyil. Bəli, bəli. Ümumiyyətlə çay içir, ancaq su içir. Ancaq su içir. Yaxşı ki, çay hazırlamağa ehtiyac yoxdur o qədər, yəni bişirməyə ehtiyac yoxdur. Çay elə qaynadırıq, dəmirik və içirik. Dəyərli dostlarımız, baxın, bu yarışmada qalib olan cütlük sonda 500 manatı qazana biləcək. Amma şərtlərimiz var. Bu oyun ərzində səhvlər varsa, səhvlərə görə qazana biləcəyi 500 manatdan biz səhvlərə görə çıxacağımız məbləqlər də olacaq. Ona görə çalışın ki, səhvləriniz olmasınız. Və əlbəttə ki, əgər doğru oynasaq, 500 manatı tam qazana biləcəyik. Yox, səhvlərimiz olsa, o puldan biz çıxacaq. Bir də, vacib olan amil, ərzaqlar toplanarkən xanımlar bu işdə yalnız sözlə iştirak edirlər. Yəni, bəylərin gözləri bağlı olacaq. Siz onları necə həyatda idarə edirsiniz, elə burada da o şəkildə idarə edəcəksiniz. Sağa get, sola get, yuxarıda da, aşağıda da, yox, düz götürmədən oraya get. Bu yan tərəfdədir. Bu şəkildə oynayacaqsınız. Əllərinizi xanımlar, siz tutduğunuz o gördüyünüz səbətlərdən çəkməməlisiniz, ərzaq toplamasında iştirak etməməlisiniz. Aydındır mərcə. Aydın. Bir də ehtiyatlı olun, nə isə yerə salıb sındırmayın. Çalışın səliqəli olun ki, o sındırılan əşyalara görə də siz cərimə ala biləsiniz. Burada ən vacib olan səliqə, doğru, düzgün, bişirmə. Bunlar hamısı bərabər bir şəkildə sizi qalib edə bilər. Hazırıq mı yarışmaya? Bəli, hazırıq. Heç hiss olunmur sənin hazırlığın. Yatırsan, yatma, ayıl, ayıl, yarışmaq lazımdır. Biz hazırıq mı? Elə isə biz də hazırıq. Nə hazırlayacaq? Ət salatı. Ət salatının hazırlanması üçün nə lazımdır? Ət. Qırmızı biber, qırmızı soğan, qoz, konserva lobya, keşniş, kahı, duru yağı, duru yağ yəni, və duz, qırmızı biber, bildirsən, pul biber və qara istiyot. Hər şey aydındır, bunları toplamaq lazım. Amma burada bir məqam var ki, indi biz bəylərin gözlərini bağlayacaq. Elə isə, ay moment, bağlaya bilərsiniz. Yaxşı-yaxşı bağla. Yaxşı-yaxşı bağla. Buyurun, bəylərin gözü bağlanır. Onlar gözü bağlı şəkildə ərzaqları toplamağa çalışacaqlar. Onların görən gözü siz olacaqsınız, dəyərli və hörmətli xanımlar. Həmişəki kimi. Bəli, həmişəki kimi. Hazırıq və bu sizin, bu da sizin. Siz sağa, siz isə sola. Kişilər tutmasın. Sadəcə kənardan tuta bilərsən, yıxılmayasın deyə. Hazırıq mı? Elə isə biz hazırıq, siz hazırsınız. Tamaşaçılar da hazırdırlar. Həyəcan, bəli. Bağışlayayım, neçə dəqiqə vaxtınız? Neçə dəqiqə? Bəli, burada əsas məsələ neçə dəqiqədir. Bax, burada ərzaqların toplanmasına sizə 6 dəqiqə vaxt veririk. Bəli, bəli. 6 dəqiqə. 6 dəqiqə. Məncə çatarıq. Mən belə başa düşürəm ki, biz çatdırmalıyıq. Çatarıq yox, çatmalıyıq. Bu vacibdir. Eləcə diqqətli olun. 6 dəqiqə vaxtınız var.
ve her iki kameraman sizinle beraber buradan yollanacak. Bunu da işlememeyim. İndiye kaldı. Bir dakika. Hazırız. Yavaş, sen Allah yavaş. Kişiden mükayet ol. Erzak boş dedi. Esas kişidir. Sen de ihtiyatlı ol, dayı oğlun. Yani çok maraklı birine kaldı. Şimdi hadi. Kes. Neyini sen? Sağa. Budur. Aha da. Sonra hara. Sonra biraz kabaha. Biraz kabaha. Kabaha hara. Yok yok, o bir şey yok. Sağa bak gibi. Sağa sağa. Sağa sağa. Aha, orada soğanlar gibi. Açtı. Sağa kıya. Sonra. Sonra neydi? Kahramız var. Sola. Hara hara gebirin. Hara. Hara. Hara dedi. Biraz yaz oldu. Sağımı solumu düzgün diye. Hara bir hara gelirse düz dene. Hara gelirse düz dene. Biraz yaz oldu. Hara. Solda. Hara. Geldim geldim. Sol dedim. Hara. Erzak toplamada yalnız sözle iştirak edirlər. El vura bilməzlər. Sizə diqqətlə baxın, görün kim orada el vurur, mənə xəbər eləyərsiniz. Sağ ol. Gəl, sağa gir. Sağa. Aha. Gəl. Sağa. Sonra. Gidi. Ay Allah. Ağa, siz Əl açığa. Artıq biz ərzaq toplamanın 3-cü dəqiqəsindəyik. Vaxt gedir, vaxt gedir. Mən güman edirəm ki, artıq 4-cü dəqiqədəyik. Mən əgər səhv etmirəmsə, 4-cü dəqiqəyə gəlib çatmışıq və 4-cü dəqiqədə... Bəli, düz bilmişəm. 4-cü dəqiqədə onlar hələ də axtarırlar. Gəl. Biraz cəlb olmuş, hata. Çox ləngin, değil mi? Düz ol biraz. Hara. Atıya qayt, atıya qayt. Mənim deyiz, hata. Cəlb olmuş. Sat. Bəli, artıq altıncı dəqiqəyə başlamışıq. Haradadır? Sağıma, her tarafta sağıma sal. Sağıma sal. Çünkü solumda Allah'ın. Sağıma otur. Yavaş yavaş. Gel, aeroportta. Eyni sersdir. Kimse geçip pasaport rejimden geçmeyeyim. Stop! Üç, iki, bir ve... Bak tamamdır. Gecikme var, aha! Ne ya, gösterdim. Yolda desem başka bir mağazaya girmiştiniz. Geyim mağazasına kadar ona göre. Maşallah. Ne toplamışsınız? Ne var burada?
Verilişimizin sponsoru Bravo Marketler şəbəkəsidir. Məlumat üçün bildirək ki, Bravo hər həftə alıcılarına yeni promo kampaniyalar, super həftə sonu təklifləri ilə sərfəli qiymətlər, keyfiyyətli qida və qeyri-qida məhsulları təklif edir. 5 ulduz super qiymət, sərfəli, təravətli təkliflərdən xəbərdar olmaq üçün Bravo'nun sosial şəbəkə hesabını izləyə bilərsiniz. Super qiymətlər üçün Bravo doğru seçim. Bravo'da aprelin 17-sinə dək super qiymət. 1 kilogram mercan təzə bütöv toyuq 5 manat 49 qəpik. 1 kilogram belmaz kərə yağı 14 manat 59 qəpik. Super qiymət üçün Bravo, doğru seçin. Bəli, gəldilər, çatdılar. Amma vaxt baxımından fərq oldu. Deməli, siz daha tez gəldiniz, zamanında gəldiniz. Sizdə isə gecikmə oldu. Söyləmişdim ki, əgər ərzaqda səhv olsa cərimə var və gecikmədə səhv olsa, ərzaqda səhv olsa cərimə gözlənilir. Elə isə gəlin baxaq görə birinci cütlük ərzaqdan nələri toplayıblar və bizə lazım olan nədir? Deməli, ət var, sonra qırmızı biber var, buradadır. Sonra soğan vardır. Sonra duru yağ var, kahı var, keşniş var, konserva lobya var, duz var, qara istiot var, pul biber var. Sadəcə bir dənə burada maraqlı tərəf odur ki, kartof var. Kartof yox idi ya. Siyahıda kartof yoxdur. Və bu kartofu biz hara doğrayacağıq? Hara? Bunu kimə fikirdir? Onu düzəltmək üçün götürdüm. Nə özün üçün əlavə edin? Yox, salatla bir tərəfə yeməyə. Ah, nə danışırsınız? Bilsəydən əvvəldən bu ət salatına kartofu da əlavə edərdilər. Elə isə bu kartofa görə siz cərimə olmuşsunuz. Bu artıq ərzaqda 50 manat, 500 manatdan artıq cərimə olundunuz. Görə indi ikinci komanda. Siz niyə gecikdiniz? Gözünüzü açın oğlanlar. Açın gözünüzü, rahat ol. Bəli, açın. Açın, rahat, rahat. Niyə gecikdiniz? Səbəb nə idi? Məsafə. Böyük problemdir. Bu tac həqiqətən çox böyük problemdir. Sizdə görə ərzaqlardan nədir? Deməli, ət var, kahı var. Sonra bu kişniş deyil axı. Bu deyəsən cəfəridir. Axı mən dedim axı keşniş olsun, nə isə. Deməli, duz var, qoz var. Orada da maraqlı bir şey deyildi gözümə, amma qoz sayılır da. Yəni, qozu tam şəkildə götürüblər. Biraz vaxt edəcəklər bunu hazırlamağa. Amma cərimə olunmursun, çünki sonda elə qozdur, bəli. Və lobya var, soğan var, yaşıl biber var, yağ da var. Bir də burada maraqlı bir nüans var. Şüyüd. Bəli, qurudulmuş şüyüd bu siyahıda yoxdur. Şüyüdü niyə götürdünüz? Əvəz elə. Əvəz elə, nəyə əvəz eləyəcəksiniz? Kim əvəz eləyəcəksiniz bu ilə? Yəni, ət burada, bu reseptdə bu görsənmir. Bax, buna görə də sizdə deməli bir ərzaq problemi var, bir də gecikmə problemi var deyə siz 50 ərzaq probleminə görə, 50 manatda gecikməyə görə 100 manat cərimə olursa, sizin 400 manat qazanmaq şansınız qaldı. Amma qazana bilərsiniz. Sizdə isə bu məbləğ 450 manat ola bilər. Qaldı bircə bişirmək. Bəli. Kim yaxşı bişirsə, sonda kulinar bişirdiyinizin dadına baxacaq. Pişirdiyiniz, hazırladığınız daha doğrusu salatda nöqsanlar görərsə, cərimə olunmaq ehtimalı yenə də var. Elə isə çalışın ki, heç olmasa salatı hazırlayarkən səhv olmasın. Aydındır mı? Bişirməyə hazırıq. Baxmağa, davam etməyə hazırlıq, hazırlıq. Elə isə getdi bişirməyə. Hə, işləyir. İşləyir də axı. Getdik bişirməyə. Bişir qazan yarışmamızın ikinci hissəsi başladı və deyim ki, ən maraqlı hissəsi. Çünki indi hazırlayacaqlar, biz yiyəcəyik. Ölməyib sağ qalsaq. Zərafət edirəm. Dadlı olsa,
o komanda da qalib olacaq. Əlbəttə ki, mən öncə söylemək istəyirəm ki, bayaq gördüyünüz kimi kadrlarımızda marketdəki alış-verişdən sonra vacib olan amil oydu ki, hansı komandanın səhvləri oldu və bu komandada səhvlər nə qədər oldu? Deməli, birinci növbədə səhv oydu ki, gecikdik, elə deyil mi? Gecikdiniz, gecikməyə görə sizin qazana biləcəyiniz 500 manatdan 50 manat cərimə olunmuşsunuz. Üstəlik də sadaladığım, bəli, o ərzaqlar ki toplanmalıydı, xanım improvizə edib bəzi ərzaqları dəyişərək onun yerinə başqalarını götürüb. Məsələn, pul biberi götürməmişsiniz, qara istiot yoxdur və keşniş əvəzinə cəfəriyə üstünlük verərək bu salatı hazırlamağa çalışacaqlar. Və ən maraqlısı da bu quru, quru şüyüddür. Bax, bunu hara tökəcəklər, necə edəcəklər, nə tərkiz edəcəklər? Bax, bu çox maraqlı bir məqamdır ki, əslində bu ət salatında, tərkibində bax, bu yoxdur. 8 dəqiqə. Hazırıqsa, vaxt getdi. Artıq bir dəqiqəniz qalıb. Deyəsən, ilk dəfə deyil doğramaqla məşğul olsun. Mən belə hiss edirəm. Biz sizdə evdə yeməkləri kim pişirir? Mamam. Bəli, mamam. Bəli, hiss olunur, hiss olunur. Elə doğruyur ki, elə bir bu dəqiqə barmaqlarını kəsəcək. Yaxşı ki, əlcəyə taxıb. Əlcəyə taxıbsa çoxdan gəlmişdi barmaqlarına. Bəli. Aha, doğradır. Əgər ürəyiniz yanılsa, mən sizə limonat süzə bilərəm bura, içə bilərsiniz. 8 dəqiqə bir dənə biberi doğruyursa, qalan işlər qalan, qozu kim xırdalayacaq? Mən! Bizim 3 dəqiqə yarım vaxtımız qalıb. Eləmi? 5 dəqiqə vaxtımız var, zarafat edirəm. 5 dəqiqə vaxtımız var, tez-tez. 5 dəqiqə, tez. İnan mən çatdıram. Mən olsam sizin yerimiz, ha? İkinizin yerinə daha yaxşı işləyərdim. Çünki bu suğarı elə doğruyurcam. Doğru, düzgün doğramırsan sən suğar. Hə? Yavaş əlbi kəsmə, sən Allah tələsib əlbi kəsmə. Ay Allah, mama olmasa... Əlcəyə də giydiniz. Deyirəm, mama olmasa sən acından ölərdin, ey. Ay Allah, ay Allah, ay Allah. Ay Allah, hə. Tez, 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 vaxt gedir, qozu xırdalamaq lazımdır. Cəhbəri bizi gözləyir, kahı bizi gözləyir. Burada bu lobiyanı elə belə götürmüşsünüz. Bu da bizi gözləyir, tez ol. O doğramayacaq. Doğramayacaqsan, bunu elbə tökəcəksin içinə. Tez, tez, tez. Oha, tez, tez, keçirik qoza. Buyur, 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 buyur. Hə, bax, kömək deməyə başladım. Digər komanda baxır. Gördüm, gördüm, narahat olma, hər şey nəzarət altında. Gördüm, gördüm. Adam bilmir hara baxsın, bura baxsın, bura baxsın, bura baxsın. Ösə bura baxsın, yaxın bilmir hara baxsın. Aha, xırda, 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 xırda. Əcəklə olmayacaq, çox çətli olacaq. Yaxşı yerdə aşağıdadır. Mən qab verəcəyim. Nə verim? Hə, qab götür, tez. Qab götür. Nə oldu bu, dayı oğlum? Nə tər olacaq bu işlərin axırı? Mən hiss eləmirəm, yaxıram. Dayı oğlum, biraz cəld oldu. Hə, aya, cəld. Özü cəldi, sənə də deyir cəld olur. Tez olun. Məncə siz qozu belə tökmə olacaqsınız onun içində. Belə biraz da geçsə. Sən də ancaq ətdən yapışım, sənə yaxşı iş tapmışam. Bunu tez tutar, o üstləri keçdirmək. 3 dəqiqəmiz qalıb. 3 dəqiqə vaxtımız qalıb. 3 dəqiqədən sonra salat hazır olmalı. Qonaqlar gəlirik. Biraz cəld olmaq lazımdır, hə? Cəhz, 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 gülməyə vaxt var. Salat hazırlamaq var, hələ orada cəhfəri doğranmalıdır. Sonra o, aralısı o quru şüyüddür, mən onu gözləyirəm. Çox həyəcanla gözləyirəm, görəm o quru şüyüddür, biz hara tökəcəyik. Bu nə üçün olacaq? 29, 28, 27, 26, 25, 24, 23, 22, 21, 20, 19, 18, 17, 16, 15, 14, 13, 12, 11, 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1, stop! Sunu veriyorum ben. Stop. Bəli.
Belə, belə də dayanım. Bir də çəkin o tərəfə. Hazırdır, sunum eləyəm mən. Deməli, belə, deməli bunu buradan bura töküb hazırlayıb. Sunum eləmək istəyirdiniz. İstəyirdiniz, tanıtmaq istəyirdiniz öz salatınızı. Çox qəşəng tanıtdınız. Gəlin, bu komandanın salatına baxaq. Bilirsən, mümkün deyil. Yəni, bunu görüb acmamaq mümkün deyil. İştahı olmayan insan, yeməyi sevməyən insan bu salatın gözəlliyini görüb, həmən iştaha gələr ki, mən bundan yeməliyəm. Sponsorumuz Bravo'ya təşəkkürlər. Bravo, müştərilərin sağlamlığının, konfortunun da qeydinə qalır. Onlara keyfiyyətli, təzə, təravətli məhsulları təqdim edir. Alıcılar Bravo'nun yenilənən məhsul çeşidi ilə marketlər şəbəkəsinin loyal müştərisi olur. 40 mindən çox məhsul çeşidi, innovativ mağaza dizaynı, sıralar arasında genişlik, problemsiz alış-veriş üçün müasir və geniş kassalar Bravo'nu pərakəndə bazarında fərqləndirir. Bir sözlə, alış-veriş üçün Bravo doğru seçim. Bravo'da aprelin 17'sine dek süper kıymet. 1 kilogram 820 gramlık muhabbet basmati düğü 6 manat 99 gepik. 450 gramlık final garaça 7 manat 39 gepik. 1 kilogram KitKat mini şokoladlı vafli 13 manat 95 gepik. Süper kıymet için Bravo doğru seçim. Gişir Kazan Şovusunun sponsoru Canet'e derin teşekkürlerimizi bildiririk. Canet mağazalarında gündelik kesilen dana ve kuzu etleri, Canet kalbasaları ve bol çeşit yarım fabrikatlarını elde edebilirsiniz. Ünvan ve telefon ekranının aşağısında yazın. Canet Can. Değerli sponsorumuz, lezzetli sponsorumuz Zeda Zeni limonatları. Yalnız təbii aromatizatorlardan istifadə olunmaqla istehsal olunur. Təsadüfi deyil ki, istehsal məkanı bol təbii bulaqları ilə məşhur olan Zeda Zeni dağının ətəyində yerləşir. 2011-ci ildən artıq istehsal olunan bu limonatlar süfrəmizin bəzəyidir. Dəyəri biz izləyənlər, yarışmamız davam edir, ikinci cüftlük yarışacaq. Amma birinci cüftlüyün əslində hazırladığı salatın görünüşündən mən bəyənmədim. Amma əsas dəyər verəcək, qiymət verəcək mən deyiləm, bunun mütəxəssisi var. İndi isə ikinci cüftlük artıq hazırdır. Yəni, ailə şəklində yarışacaq. Və görək, indi nə baş verəcək, ona görə. Və hazırsınız mı? Hazırım. Hazırsınız və əslində, bax, belə bir şey deyim də, bu salatın adı nədir? Ət salatı. Ət salatı və ət salatı dadlı olsun deyə, mütləq şəkildə can əti ən birinci lazım olan ərzaqdır. Mən güvənirəm ki, bu cür ətlə hazırlanan salatı pis hazırlamaq olmaz. Hazırlanırsa bu ətin günahı deyil, bu hazırlayanın günahıdır. Əlimizdən gələni eləyəcək. Deməli, 8 dəqiqə vaxtınız olacaq. 8 dəqiqə vaxtınız olacaq. Sizə də anlatmaq istəyirəm ki, sizin keçmiş deməli, marketdəki ərzaq aldığınız zaman cəriməniz var. Nə idi o səhv? Kartof. Bəli, orada lazım olmayan bir ərzaqı qoymuşsunuz səbətin içərisində, o da kartof idi. Kim götürmüşdü o kartofu, siz yoxsa həyat yoldaşınız? O dedi, mən götürdüm. O dedi, mən götürdüm. Siz həmişə ona qulaq asırsınız. Yox, yəni, birinci dəfədə onda da elə düz olmadı. birinci dəfədə qulaq asırsa, o da düz olmadı. Amma sonra axı dedin axı ki, biz Qarabağlılar kartof xoşluyuduq. Yox, əslində ət salatı, düzü ət salatının reseptinə baxanda görmüşdüm ki, orada kartof istifadə edirlər, evdəkilər də istifadə edirlər. Bir əslində salat hazırlasa kartofa istifadə edirlər. Kartof sizdə əsas salatda önəmlidir. Bəli. Biz pomidor xiyar salatında elə bu da dedik, sıra zarında. Pomidor xiyar salatında da qatırsınız kartofu. Bir də başqa. Deməli belə, 8 dəqiqə vaxtınız var. Əslində siz aldığınız, yəni götürdüyünüz ərzaqlar siyahıya görə tam doğrudur. Sadəcə artıq bir ərzaq götürmüşsünüz, amma o da səhv kimi qəbul olduğundan siz artıq 50 manat cərimə olundunuz. Onu da qızarda bilərik. Yox, qızartmaq lazım, bir salat yiyəcəyik bugün. 50 manat cəriməniz var, yerdə qalıb sizin 450 manat, onu qoruyub saxlamaq lazımdır. Amma hazırladığınız salat sonda yaxşı olmalıdır, dadlı olmalıdır və kulinariya qaydalarına görə də texnoloji baxımından da doğru hazırlanmış olmalıdır ki, sizi kulinar cərimələndirməsin. O sonda salatın dadına baxıb onu hansı balla dəyərləndirsə, o balda da siz məbləğ əldə edəcəksiniz. Məsələn, 450 manatınız qalıb, o desə ki, mən 3 baldan yuxarı verə bilmərəm, mən 150 manat cərimə olunmuş sayılacaqsınız. Tamam mı? Tamam. Eləsə çalışın, cərimə olunmayasınız.
Ay, sağ ol. Elə söhbət də barmaqdan bu da. Əsas da barmaq məsələdir. Hə, iş planına görülür də. Bıçaq ondadır. Şahında döyürüz. Təhlükə səndə deyib bıçaq ondadır. Bu düz dedin. Özüm ağıllı apar bıçaq ondadır. Canım yanmır ya Azərbaycan. Deyirəm yani barmağınızı zədələyək bir daha. Kimə yanmır canım? Ayıb olsun, xoşlamadım bu sözü, xoşlamadım. Adam həyat yoldaşı deməz, axı canım yanmır. Bəs kimin canı yanmır? Onda mənə can yanmır axı. Ola uşaq səhərə qədər ağlayır, bir dəfə durub kömək eləmir. Doğru deyir, düz deyir. Yuxulu olur, ne xəbər? Yuxulu olur da, yuxu. Sən yuxulu olmamısan. Xəstə olanda heç olmasa. Xəstə olanda heç olmasa. Onda ola bilsin, gəl yorğun olmuş, ola. İşin ağır işdir, ümumiyyətlə, nə işləyir? Bəli, usta. Nə edəsin, yorulur da kişi. Yorulur da. Mən də yorulam, da gün ərzində. Bax, o bir son şey deyirəm, bax, gör əti necə xırda. Xırda xırda, xırda xırda, bax. Yoxsa o birisi, yaxşıdır, tatlıdır, yaman tatlıdır. Əti 3 saat əlcəklə elə bir kiminsə başından bit təmizləyir. Nə oldu bəs, kömək eləmirdi bacı? Yox, yarıda bilirmiş deməli mənə, həqiqətən. İndi olar, indi olar. Bax da, öyrən də, öyrən. Bundan sonra daimi kömək eləyəcək, bax da, öyrən. Gör necə xırda xırda, səliqəli. Doğrudan o yeməyi məndən qəşəng bişirir. Həli, hansı yeməklər bişirsən ən çox? Mən? Hə. Jülyen. Çox yeməklər. Aha. Soğuzdan belə, hamısı. Halal, mən xoş olum. Qazan kotleti. Mən monşollu, mən də çox sevirəm. Bir dəqiqə. Hələ vaxtı. Bağçamın şirədi, defalı bir yana. Heç kimi zəhmətimi düşmüşdür dastana. Heç nə yaddan çıxmadı ki, yəni, dəqiq. Yox, hər şey hazır. On beş saniyə. 10, 9, 8, 7, 6, 1. Allah bir tane dilim dedi ona. Tam. Vaxt tamamdır. Vaxt tamamdır və mən mütləq vaxt tamamdır deyəndə mütləq bunun səsini verməliyəm ki, yoxsa deyəcəklər ki, bunun yer adı pul verib alır. Dincəli, verdir səsini. Belə ilə siz bitirdiniz işinizi. Bitirdik. Bitirdiniz işinizi. İnşallah ki bəyənirlər. Bəli, belə götürürəm. Və görürsünüz, bir ailənin müştərək bir yerdə hazırladığı salat buradadır. İlk görünüşdə yemək istəyi yaradır. Təbii ki, birinci hazırlanan salatı adam nəinki yemək, udmaq istəyirdi. Amma bunu yemək istəyir, bəli. Və indi bunun dadı necədir, nə tərdir, necə olacaq? Çünki əsas kulinar baxacaq və hətta qalib olsalar belə kulinariya nöqtəyi nəzərdən bu doğru, düzgün bişirilib, hazırlanıb, yoxsa yox, onu kulinar deyəcək. Belə biz gəldik, elə bir ana çatdıq ki, komandalar yarışdılar, hərəsi bacardığı şəkildə ət salatını hazırlamağa çalışdı. Necə hazırladılar, nətər hazırladılar, bunun son qərarını verəcək insan sizsiz. Çünki siz bu işin peşəkarısınız və əlbəttə ki, burada ən vacib olan amil budur ki, ola bilsin ki, hansısa biri birisindən üstündür. Və bugün salatlarımızın 3 əsas emblemləri var ki, onların dadı, görünüşü və tərkibi. Onlara baxaraq onları qiymətləndirəcək və bir qalibimizi seçəcək. Çox gözəl və yeri gəlmişkən qalib olmayan komanda, cütlük Mamacan restoranından 2 nəfərlik şam yeməyinə dəvət alacaq. Bəli. İndi isə birinci hazırlanan salat bu idi. Yəni görünüş artıq Görünüş artıq öz sözünü demiş sayılır. Özlər də oradadılar. Servis eləmək üçün vaxtları çatmıyor. Vaxtları çatmıyor. Sadəcə götürüb belə atıblar ki, hara düşdü, düşdü. Salatın görünüşünə baxanda hissinə bir çox şeylər başa düşülür artıq. Adına da baxaq. Baxaq. Mənə bu kifayət edir dadını bilmək üçün. İndi suyu içək, biraz ağız dadımız dəyişsin. İkinci salatın da dadına baxaq. Və sonda bir qərar verəcək, görək hansı salat. İkinci salatın görünüşü birincilə nisbətən öz sözünü deyir. Görünüşdə təbii ki, mənim fikrimcə, görünüşdə bundan üstün olduğu görsənir. Yəni, heç olmasa daha çox salat olur. Açıq aydındır. Yox, daha çox salat olur.
Və tərkib hissəsində nə hiss elədiniz? Məsələn, ət salatının tərkibində olacaq. Bizim ət salatımızın tərkibində olan məhsullardan birinci salatda göründüyü kimi bəzi şeylər və dadından hiss olunduğu kimi əskiklər çoxdur. Aha. Orada məsəl üçün kişnişdən istifadə olunmalıdır. Onun əvəzinə səhv eləmirəmsə cəhvərdən istifadə olunub. Yəqin kişnişdən Ədviyyatlar var bunun içində, tərkibində olan ədviyyatlar. Orada sadəcə duz hiss olunur. Başqa hiss olunan bir ədviyyatlar yaxdır. Çünki istiyotları hiç götürməmişlər əslində. Görünüş. Ən əsas üç detallardan ikisi artıq minusdur bizdə. Həm dad baxımından, həm görünüş üçüncü rəyimin fikrimizə bildirməyə ehtiyac yoxdur. Bu salata nə bilim, bunu ancaq gərək o qədər acı olasan ki, yesin. Qalibimiz artıq bəlli olur. Sadəcə mən kulinariya qaydalarına uyğun olaraq qiymətləndirməliyəm. Sadəcə görünüş kifayət deyil. Yox, bu bundan üstün ola bilər. Əlbəttə, ümumi, yəni dad baxımından da. Artıq dad baxımından hiss eləmişəm. Artıq o ədviyyatlar, bu salatımızda ədviyyatlar yerindədir tərkibində. Sadəcə əlavə var burada. Məsəl üçün, kişniş olmalıydı, kahı olmamalıydı. Kahı sadəcə dekor üçün bizə ehtiyacdır. Amma burada kahı doğranılıb burada. Sonra bir səhvdə hiss olunur. Həm biberlərin görünüşündən, həm də dadından hiss olunur ki, birinci biberimiz salat üçün uyğundur. Bolqar biberi adlanır. Qırmızı biberlər onlar sırf salatda istifadə olunur. Aha. Sadəcə kapi biberlər onlar əzmələrdə və yaxud acika kimi istifadə olunan məhsullarda istifadə olunur deyə o salatımıza uyğun deyil. Bir çox nöqsanlar var. Ona görə qiymətləndirməyimizdən yəni restoranda bu şəkildə olmaz, alınmaz deyə biz bu 2.5 qiymət verə bilərik. 2.5 qiymət. Əziyyətlərini yəni, nəzərə alıb. Bəli, anladım. Bir yerdə yəni deməli onların 450 manat pulu qalmışdı. Oradan da 2 manat 250 manatı götürürük. Növbət dəfə daha yaxşı çalışarlar, daha yaxşı nəticə əldə edərlər. Bəli. Mən bilirəm görə olacaq. Gəldik çatdıq verilişimizin tam sonuna və təbii ki, burada yarışan komandalara təşəkkürlərimizi bildiririk. Çox sağ olun, minnətdarıq və bu yarışmada özünüzü görmək istəyirsinizsə və 500 manat qazanmaq şansı əldə etmək istəyirsinizsə, bu yarışa qatılmaq istəyənlər, ailələr, bax gördüyünüz ekranımızda aşağıdakı nömrələrə zəng edib müraciət edin, qeydiyyatdan keçin və yarışmamıza qatılın. Amma bir də deyirəm, 500 manatı qazanmaq asan deyil. Bu verilişi izlədikdən sonra bütün qaydalar sizə yəqin ki aydın oldu ki, hansı səhvlər, hansı məqamlar sizin əldə edəcəyiniz puldan çıxıla bilər. Mən sizə təbrik edirəm. Siz qalibsiniz, amma sizin salatınızın qiymətləndirilməsində bir kulinariya nöqtəyi nəzərdən, ki, texnoloji tərəfdən, yəni hazırlanmasına görə 2.5 balla dəyərləndirildiniz. Ona görə siz 450 manatla deyil, oyunu 250 manatla tərk etməkdəsiniz. Çünki salat o qədər də yaxşı deyildi. İndi sizin sözünüz nə? Əlavəniz, siz elə öz salatınızı yeyəndən sonra bayaqdan gülürsünüz, elə dayanmamışsınız. Qardaş biraz sizdən narazıdır, mən elə hiss elədim ki, bu, bəli, biraz səhnənkarlıq var idi, düzdür. Səhnənkar yanaşma oldu xanım tərəfdən. Uşaqlıqda da belə idi. Təəssüf ki. Bəs gələndə bilmirdin kimlə oyuna gedirsən. Və beləliklə, Uduzan komandaya biz sağ ol deyirik. Sizi şam yeməyində gözləyirlər Mamacan restoranında. Gedə bilərsiniz, təşəkkürlərimizi bildiririk. Çox sağ olun, minnətdarıq. Və Udan komanda isə təbii ki pul qazanıb və biz onlara qazandığı 250 manatı təqdim edirik. Bu 100, bu 200, bu da 50. Xeyirli olsun, uğurlu olsun. Bəli, əgər siz də bax bu cür bişirib qazanmaq istəyirsinizsə, onda aşağıdakı nömrələrə zəng edib oyunumuza qatıla bilərsiniz. Bişir, qazan.